Xanımlar və cənablar, diqqətli olun. Xanımlar və cənablar, özünüzü məndən gözləyin. Kişilər ağıllı qadınlardan asılıdır. Mənli deyirəm. İstəməzdim, yəni həmən insanın əliyinə maşından uzaqlaşım. Gelmirək. Əsil bəy kimi və əsil xanım, xatun kimi oradan çıxmalıdırlar. Qadın bəlkə də nəyəsə bilmir eləyir, amma kişi bilərəkdən eləyir. Ən pisə elə budur. Heç fikirləşməmişim. Sadəcə olaraq deyən bax, müşahidə elə, gör vəziyyət nə edək. Mən heç nə özümdən çıxarda bilməz. Orada əsəb öz sözünü deməlidir, mütləq. Əsəb dərmanı içəcəm. Orada hər bir şəxsə mən kömək eləyə bilərəm. Özümdən başqa, heç kəsə inanmıram. Maşının yanında, əlbə maşının üstündə qoyanda, ümumiyyətlə özünə söz verin. Kimsə verdiyi sözü tutmasa, mümkün deyil ki, mən onu haradasa görsəm salamın alım. Kimsə dostumun xətrinə dəyirsə, mənim xətrimə dəymiş olur. Mən orada dostum olmayacaq axı. Niyə sən orada qarasaqqallıqdan çıxmalısın? Bilməyəcək. Kim ora nə məqsədlə gəlir? Konkret məqsəd var, maşına sahib olmaq. Allah ona rəhmət eləsin.